Əziz izləyicilərimiz, hər birinizi salamlayıram. Bugünkü qonağımız əməkdar jurnalist, tanınmış yazıçı, Masalının fəxri ziyalılarından biri olan Zakir Abbasdır. Zakir müəllim, sizi salamlayıram. İnanıram ki, müsahibimiz gözəl olacaq. Təbii ki, mən sizi illərdir tanısam da sizlə görüşməyimiz qismət olmamışdı. Bu gün mənim üçün də, kollektivimiz üçün də, saytımız üçün də çox qürur vericidir ki, Zakir Abbas Cənubun səsinə müsahibə verir. Təşəkkür ederim. Başlayaq. Buyurun. Təşəkkür edirəm. Həyat və yaradıcılıq yolunuzdan istəyərdim biraz bəhs eləyəsiniz. Adi kəndçi ailəsində anadan olmuşam. Kasagül kəndində. Onu ruslar o vaxt hələ Kasagül yazıblar. Elə də indi də davam eləyir. Əl çəkə bilmirik də bu ruslardan. Mən çalışmışam o kəndin adını demək öz bərpa eləyək, dəyişdirək ki, onun adı tarixən Kasagüldür də. Kasagül. Bəli. Nəsə, orada ibtidai məktəbi demək, birinci sinifini, onda ibtidai məktəb idi kənddə. Orada oxuduğumdan sonra 2, 3, 4, 5-ci sinifləri Bədirli demək, 8-lik məktəbində oxudum. 6, 7, 8-ci sinifi Binə Xocavar, üzr istəyirəm, Böyük Xocavar. Böyük oldu. Böyük Xocavar məktəbində 9, 10, 11-ci sinifi isə Nəriman Nərimanov adına 2 nömrəli şəhər, Masallı şəhər orta məktəbində demək, oxumuşam. Sonra da gedib təhsil alan, demək, orduda tərxis olunandan sonra Rus dili ədəbiyyatı institutuna daxil oldum. 74-cü ildə oranı bitirdim. 3 il oxuduğum 2 nömrəli Masallı şəhər orta məktəbində də müəllim işlədim. Sonra həyat elə gətirdi ki, mən Bakıya köçməli oldum. Ailə vəziyyəti biraz da müdafiə falan. Orada başladım işləməyə. Mədəniyyət Nazirliyində folklor şöbəsində işlədim. Televiziyada da eyni şöbədə demək işlədim. Ocaq verilişi bilməm yadınızda var. Siz cavansınız, bəlkə də o vaxt bilməzsiniz, amma yaşlılar çox yaxşı yaddaşlarda qalır ki, həmişə mənə ocaq Zakir deyərdilər. Hə. 2003-cü ildən 2005-ci ildən üzr istəyirəm. 2005-ci ildən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutunda müəllim işlədim. Ssenari yaradıcılığından dərs dedim. 75 yaşım tamam oldu. Artıq 2 ildir gəlib öz kəndimizdə, Kasagül kəndində yaşayıram. Zakir müəllim, bu günləri həm yazıçı kimi, həm də bir jurnalist kimi ölkədə tanınan bir isimlərdənsiniz. Təbii ki, mən belə düşünürəm ki, yazıçılıq ilə jurnalistika arasında bir çətinlik olurmu sizin üçün? Təbii bunlar başqa-başqa sahələrdir. Bəli. Əslində jurnalistika, bugünkü jurnalistika ilə götürsək, bir o qədər də mən öz fəaliyyətimdən razı deyiləm. Baxmayaraq ki, dövlət mənə prezident əməkdar jurnalist adını verib, təşəkkür edirəm, sağ olsunlar. Və uzun müddət mənim fəaliyyətimi qiymətləndirib. Amma gəlib jurnalist kimi bu günləri jurnalistikanın vəziyyətindən danışmağa mən bir o qədər də sərbəst danışa bilmirəm. O mənada ki, əziyyət çəkirəm ki, niyə jurnalistikamız 4-cü hakimiyyət bugün bu vəziyyətdədir. Hələ sizə uzağa getməyək. Bu günləri bax məni dəvət elədilər Masallıdakı demək Azərbaycan Jurnalistlər Birliyinin Masallı rayon şöbəsinin iclasına. Orada müəyyən deyəsən struktur dəyişikliyi oldu, rəhbərlik dəyişildi. Uğurlar da arzuladım onlara. Qaldı ki, mən orada dediyimi yenə də deyirəm. Jurnalistikanın səviyyəsi, bugünkü səviyyəsi məni bir vətəndaş kimi təmin eləmir. Nə üçün? Qələm və söz. Müqəddəs kitabımızda da Allah qələmə və sözə and içir. O qədər müqəddəsdir, qələm də sözdür. Amma görək bugün jurnalistika həmin o ilahi anda riayət eləyə bilirmi? Bax buna hə cavabı verməkdə mən çox çətinlik çəkirəm. Qaldı ki, dediniz ki, yazıçı və jurnalist. Jurnalistika sadəcə olaraq mövcud vəziyyətin güzgüsüdür. Bəli. O mövcud vəziyyət ki, operativ şəkildə vicdanla təqdim olunmursa, əlbəttə ki, burada jurnalistikadan danışmağa dəyməz. Baxıram, rayon qəzetinə baxıram, Yeni Həyat qəzetində. Orada da çıxışımda da dedim və bir də təkrar eləməyi mən çəkinmirəm. Bir 4 səhifəli, 8 səhifəlik qəzetdir gərək ki, hə, 8 səhifəli qəzetdir. 23 yerdə eyni adamın təkrar Paylaşılmalı. paylaşması lazım. Belə jurnalistika yoxdur, ola bilməz. Söhbət qəzetdən gedirsə, oxusunlar Zərdabi nə deyib? Sonra bizim o görkəmli şəxsiyyətlər jurnalistika haqqında nə deyib? Heç olmasa onun bir 10%-ni, 15%-ni riayət eləsələr, vallah jurnalistlərin də hörməti olar, yazının da, qələmin də, sözün də qiyməti olar. Bax, bu günləri mən bu barədə qaldı ki, mənim şəxsi yaradıcılığım, mən əsasən tərcüməçiyəm. Təxminən bir, məsələn, deyək ki, Drazeri mən tərcümə eləmişəm, Dostoyevskini tərcümə eləmişəm, deyək ki, fransız yazıçılarını, ümumiyyətlə Avropa yazıçılarının bir çoxunu tərcümə eləmişəm, də adlarını çəkməyə ehtiyac yoxdur. Tamerlan, məsələn, Jose Mazepinin Tamerlan əsəri. Onu da deyim ki, 2000 demək 20-ci ildə mən tərcümə elədiyim Tamerlan əsəri ən yaxşı tərcümə kimi demək qəbul edildi. Özümün də bir 3-4 belə kitabım var, məsələn, Kənar Adam, sonra Kənar Adamın Ocağı, bir də ki, Yazıya pozu yoxdur, belə bir adlarla kitabım da çıxıb. İndi də hal-hazırda Düşüncələr kitabını hazırlayıram. Eyvallah olsun. Zakir müəllim, regional jurnalistikanın inkişafı üçün hansı dəstək və islahatlara ehtiyac var? Bildiyiniz kimi Masallıda bir çox xəbər saytları, digər regionlara baxanda Masallıda daha çoxdur. Həm yerli xəbər portalları, həm dövlət qəzetləri, amma müəyyən çətinliklər var. Bu çətinlikləri siz bizdən daha çox yaxşı bilirsiniz. Hal-hazırda hansı islahatlara ehtiyac var? Yəni sizin bunlara qarşı fikirləriniz necədir? Tənqid eləmək asandır. Amma bunu həyata keçirməyin problemləri var. Bu problemləri üçün, aradan qaldırması üçün ilk növbədə söhbət jurnalistikadan gedəndə cəsarətli jurnalistikadan söhbət gedir. İlk növbədə cəsarətli jurnalistikadan söhbət gedir. O yoxdur. Nəsə bir jurnalistlər arasında bir xof var, qorxu var. Bilmirəm nədən. Şükür Allah, demokratik bir ölkədə yaşayırıq. Hər şey demək mümkündür. Burada axı nə üçün çəkinməli və qorxmalıyıq? Məsələ biraz nə bilim, əgər buna detallarına getsək, bunun dərinliklərinə getsək, mən elə gəlir ki, bunu hamı görür, hamı bilir. Bu mənada mən bugünkü çıxışımda da dedim ki, bilirsiniz necə? Birinci növbədə qələm sahibinin cəsarəti olmalıdır. Cəsarətli söz deməyi bacarmalıdır. Ona görə yox ki, sən haqsız söz deyəsən, ki, cəsarətli və əsaslandırmaq lazımdır. Sözün qiymətini yerə salmaq lazım deyil. Əsaslandırmaq lazımdır. Əgər bunu əsaslandırmağa sənin gücün çatmırsa, demək heç onu deməyə dəyməz. Mənim bu dostum var, Kəramət Böyükçöl, bəlkə də tanıyarsınız. Mən istərdim ki, bizim gənclərimiz, yazarlarımız ondan öyrənsinlər ki, Yazmaq necə yazmaq olar? Sözü necə demək olar? Bir var sözü üzr istəyirəm, səpəsən. Bir də var ki, çatdırasan. Bu mənada mən yazar yazıçı gənclərimizə, jurnalistlərimizə demək istəyirəm ki, bir qədər cəsarətli olsunlar. Cəsarət sözünün arxasında bəzi yozmalar da yozula bilər ki, nədir, üzr istəyirəm də ifadəmə görə, nə etməlidir? Təhqir eləməlidir? Yox. Təhqir eləmək üçün cəsarət lazımdır. O da əslində şəxsiyyətin özünün ünvanıdır o. Amma sözün cəsarəti var. Söz deməyin cəsarəti var. Bunun üçün bilik lazımdır. Bilik əldə eləmək lazımdır. Təcrübə əldə eləmək lazımdır. Çox sağ olun dəyərli fikirlərinizə görə. Mən sizin yazılarınızı həmişə izləyirəm. Həmişə sizin yazılarınızdan istifadə eləyirəm. Yazılarınızda masalının ruhunu, Cənub bölgəsinin kvalitetini tez-tez hiss eləyirəm. Bundan əlavə sizə bir sual vermək istəyirəm. Bu şüurlu seçimdir, yoxsa təbii gələn bir şeydir? Bizim evimizin ata evində ikinci mərtəbədə adətən bu yay aylarında ikinci mərtəbədə gecələrdə saat 1-ə kimi, gecə saat 1-ə kimi, 2-yə kimi yuxuya adam gedə bilmir də. Elat gedərdi. Bəli. O vaxtı elat gedərdilər. Nə bilim, o bir rayonlardan gəlib yardımlı tərəfə elat gedərdi. Orada bir köç saxlayardılar gecəni. Orada elə gözəl səslər eşidirdim ki, hələ o bir-birini çağırırdılar. Hətta bayatlar deyirdilər. Orada mən eşidirdim və qonşumuza da bir təzə gəlin gəlmişdi. Vəcihə gəlinbacı deyərdik ona. Vəcihə gəlinbacı, Vəcihə. İndi də qalır, Allah ona can sağlığı versin. Biraz göz barədə xəstəliyi var. O ilk dəfə idi ki, mən övladına elə layla deyən anaya, gəlinə rast gəldim. Və onun səhəri günü mən onu gedib qucaqladım ki, nə gözəl layla deyirsən. Və o vaxtdan elə bil ki, o ruh belə çöktü də, çöktü. Və heç özüm də mənə elə gəlir ki, mən elə bir böyük iş görməmişəm. Bu mənim bəlkə də təbiətən qanıma, iliyimə qopan bir hissdir. Burada mən belə bir qəhrəmanlıq görmürəm mən. Zakir müəllim, heç fikirləşmisiniz ki, Zakir Abbas yazıçı yox, jurnalist yox, başqa bir peşə, yenidən həyata gəlsəydiniz ya başqa bir peşə ilə məşğul olardı? Hərənin bir yazısı var. İndi kim o yazıya inanır, inanmır, onun öz işidir, öz problemidir. Şəxsən mən yazıya inanıram. Nəyə görə inanıram? Bilirsiniz, bizim masallı mühitimiz, mən sizə çox deyim ki, qabaqlar ki, sərhəd var idi, tələbə vaxtı biz gələndə bizi ruslar orada yoxlayırdılar ki, hara gedirsən, nə bilim nə, biz tələbə biletini də göstərirdik filan. Bir neçə hələ davaya da düşmüşəm ruslarla. Hələ qoy onu da deyim ki, bir dostumun toyudur, mən gəlməliyəm. Orada bir rus çıxdı ki, sənin arayışın yoxdur, səni buraxmayacaq filan. Əməlli başlı əskərlə bir balaca davamıza düşdü, ayırdılar. Neftçaladan keçib, oradan gəldim Xırmandalı tərəfdən piyada gəlməli oldum yəni. Və özümdə bir nifrət hiss elədim ki, bu nə bu həyatdır, bu nə ölkədir, bu nə millətdir. Biz harda yaşayırıq? Mən öz evimə getməyə ruslar məni buraxmır. Yəni prinsipcə belə hallar olub və o vaxtdan da biraz mən buna bəziləri bunu özünü yəni, milli ruh deyir, nə bilim nə deyir filan. Bu təbii bir şeydir mənim. Mənə deyir ki, təkcə bunu mən yox, bir neçə gənc də bu hissləri yaşayıb. Odur ki, mənə elə gəlir ki, bunun üçün müəllim olmaq, kiminsə sənə müəllimlik eləməyə ehtiyac yoxdur. Onu təbiət özü, mühitin özü yetişdirir. Zakir müəllim, daha bir sual vermək istəyirəm. Cənub bölgəsi üçün medianın gələcəyini hal-hazırda necə görürsünüz? Narahatlıqla yoxsa Təkcə medianı, Cənub bölgəsinin mediası ilə yox. Bilirsiniz, necə deyim, mən çətinlik çəkirəm buna ki, elə cavab vermək istəyirəm ki, siz onu montaj vaxtı silməyəsiniz. Mənə elə gəlir, bu sizə kifayət edir. Aydın. Aydın. Sizin haqqınızda bir roman yazsalar, məsələn, o romanı necə təsəvvür edirsiniz? Daha çox necə olmağını istəyərdiniz ki, Zakir Abbas haqqında roman yazılır? Vallahi mən özümü təsəvvür edirsiniz? Biraz, mən özümü o dərəcədə roman obrazı kimi, nə bilim, ki mənim barəmdə roman yazılsın, heç mənim xəyalıma gəlməz bu. Çünki mən elə gəlir ki, mən elə bir iş görməmişəm ki, belə bir, nə bilim, mənim barəmdə roman yazılsın, şeir yazılsın, nə bilim. Düzdür, mənə bir neçə şeirlər yazıblar, ithaf eləyiblər, amma bu belə gündəlik bir xüsusiyyət kimi bunu qəbul eləmişəm. Və çox belə çətin sualdır. Bu mən özümü təsəvvür eləyə bilmirəm hansı bir romanın baş qəhrəmanı olum, nə bilim, mən elə bir şey təsəvvür eləyə bilmirəm. Amma özüm haqqında yazsam, mən fikirləşirəm ki, özüm yaza bilərəm. O da roman yox, sadəcə olaraq necə deyim, əzabın zirvəsi. Belə bir ad qoyardım ona. Əzabın zirvəsi. İndi özü də ki, 78 yaşda nə demək olar ki bu barədə? Şey, özüm haqqında mən təsəvvür eləyə bilmirəm ki, mənim barəmdə bir roman yazılsın. Zakir müəllim, Kim yazarsa ona ona məsləhətim var ki, olar ki, zəhmət çəkməyin. Bir həyat yaşamışıq, bir ömür də yaşamışıq. Çox gözəl. Zakir Abbasın heç vaxt yazmadığınız, amma içərinizdə Çox şey daşıdığınız bir hekayəniz var. Çox şey var, çox şey var. Cənubun səsi artıq 5 ildir ki, fəaliyyətdədir. Bizimizə gələn ilin fevral ayında Cənubun səsinin 5 yaşı münasibəti ilə doğma elin simaları. Təbrik edirəm indidən. Çox sağ olun. İndidən Simaları, təbrik edirəm. Kitabı işıq üzü gələcək və bu bizim kollektivinin masalı ziyalılarına həsr olunmuş bir necə deyərlər, işidir. Və istəyərdim sizin də bizə arzularınızı dinləmək istəyərdim. Mən yenə də deyirəm, valla bir dənə yaxşı xəbər eşidəndə Masallı haqqında, ümumiyyətlə təkcə Masallı yox, Respublika haqqında bir yaxşı xəbər eşidəndə, bir uğur eşidəndə elə bilirəm ki, bunu bunu mən eləmişəm. Yəni özümə deyirəm ki, nə yaxşı ki mən yaşayıram, hələ bu günü də gördüm. Mən arzulayıram ki, elə bir gün olsun ki, yəni rahat nəfəs alım, və hələ yaşamağa dəyər.